İslam Əməkdaşlıq Təşkilatı Başkatibliyi Azərbaycanın ərazi bütövlüyünün dəstəyini bir daha ifadə edib. Başkatibliy Azərbaycanın Qarabağ iqtisadi rayonunda Ermənistan səhiyyə qüvvələri tərəfindən həyata keçirilən iri miqyaslı hərbi təxribatları və terror aktlarını pisləyib və Qarabağda Erməni kəşfiyyat-diversiya qrupları tərəfindən bastırılan minaların partlaması nəticəsində mülki şəxslərin ölümünə səbəb olan terror aktlarını şiddətlə qınayıb. Başkatibliykdən bildirilib ki, Azərbaycan və Ermənistan arasında hər tərəfli danışıqlar prosesinin davam etdirilməsi regionda sülhün, təhlükəsizliyin, firavanlığın və daimi sabitliyin bərqərar olmasının yeganə yoludur.